Şeir qutuldu qismət əvvəl. Mah Ramazan çıxdı, kəsalət də qutuldu. Qur'an da tamam oldu, ibadət də qutuldu. Məscidlərin axır qapısı çıxdı topandan. Məsciddə qutuldu, bu cəmaət də qutuldu. Qur'anı qoyun taxçıya, bir il yata rahat. Qur'an oxumaqlıq bu vilayətdə qutuldu. Məsciddə tapılmırdı ayaq qoymağa bir yer. İndi gətir yorğan sırıt, kisrət də qutuldu. Hər an bizə vacibdir edaq kəsbi kəmalat. Örgəndi bir ayda hamı hikmət də qutuldu. Gündə xədimə bir pənabat verdi əmoğlu, xadim də özün tutdu, pənabət də qutuldu. Aclıq hamını vaqəən etmişdi bədəxlaq, səd şokru cəmaət də o halət də qutuldu. Allah o qədər lütmütü doldurdu behişdə, boş qalmadı bir zaviyə, cənnət də qutuldu. Bəd varisə bivarisə hey fatihə getdi, dozəxdə yanan əhli şəqavət də qutuldu. Vaiz boğazın yıtdı, cəmaət də qulağın, vaiz də xilas oldu, bu millət də qutuldu.